boynunuzu ancaq soxmuşsunuz torpağın içərisinə, arxanız, dalınız qalıbdır çöldə, elə bilirsiniz ki, xalq sizin etdiklərinizdən və etmədiklərinizdən xəbərdar deyil. Bəli, İlham Əliyev tupoydu, David Bedi, başı qumardan, konyakdan, viskidən və narkotikdən, kokaindən açılmır. Ona görə sənə söz deyə bilmir. Çünki sən həm də sən onun itdiyini eləyirsən, Əlin Ağayev, köpəkliyini eləyirsən. Hara cındırır, kimi həbs etmək, kimi tutdurmaq istəyir, səni onun üstünə qısqırdır və sən də onu həbs eləyirsən. Bəs nə işə yarayırsan da? Bəs sən nə işə yarayırsan? İranda bir zibilə yaramırsan. Orxan Sultanov, Əlin Ağayev, İlham Əliyev, tupoy da sizi bu vəzifədə saxlayır. Get tut gətir də. Gücün ancaq Avropada bizlərə çatır. Ancaq bizlərə çatır, nə bilim, hansısa blogeri bıçaqlatdıracaqsan, mənim həyatıma qəstər törətməyə çalışacaqsan, 5 dəfə cəhd elətdirmişsiniz, bir zibil də yeyə bilməmsən Əlin Ağayev. Sokarı bunları vasitəsilə, nəyə görə söylər? Çünki sən bunlara layiqsən, Əlin Ağayev, İlham Əliyev, yanındakı köməkçilərin, hamınız buna layiqsiniz. Eşidirsiniz, mənim azad sözdə milyonlarla videolarımı görürsünüz. Boynunuzu yerə soxuram sizin, amma boynunuza, peysərinizə atırsınız bütün şeyləri. Görməzdən gəlirsiniz, çünki peysərsiniz siz. Amma günahsız bir iki insanı, əli, yəni heç nəyə çıxan, Azərbaycandan kənara çıxa bilməyənlər, gedirsiniz polis gücünə, DTX gücünə həbs edirsiniz onları. Boynunu yerə soxum sənin İlham Əliyev, boynunu yerə soxum Əlin Ağayev sənin, boynunu yerə soxum Orxan Sultanov sənin, boynunu yerə soxum sənin Kəmaləddin Heydarov, Daxili İşlər Naziri Vilayət Eyvazov. Hamınız əclafsınız, hamınız şərəfsizsiniz. Bax, belə şərəfsiz sözlərinizi almışsınız boynunuza, peysərliyinizi də qəbul edirsiniz. Ölənə kimi də belə davam edəcəksiniz. Çünki siz əxlaqsızsınız, şərəfsizsiniz, bu sözlərə də layiqsiniz və atırsınız peysərinizə. Azərbaycandakı günahsız insanları həbsdən buraxın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.